Salam aleyküm, bugün sabunçudayıq, Göyərçin bazarında. Neçədir qardaş bu quşda? 3 manata. 3 manata. Bir dənəsi 3 manata. Neçə ağ göyərçinlərdir. Allah bazar versin. Qara göyərçinlər. Neçədir qardaş bunlar? Bunlar 20 manatdır. 20 manat. Ağ quyruq bunlar. Ağ quyruqlardır. Hamısı cavan quşlardır. Ha, bu Krasnodar quşlardır. Kötü yurdan gəlir. Allah bazar versin. Sağ ol, Allah kömək olsun. Bunlar neçədir? 20 manat. 20 manat. Kötü 20 manat. Bəli. Bazar kodur, hər o. Bazara... Şövələrsiz şey ya. Ağı çək, ağı, ağı. Burada bir qəşək quşumuz var, ağ quş. Quşdan başı çıxanlar bilə. Neçədir qardaş bu? Bunu 10 manatdır, 19 quyruq mayadır. 19 quyruq mayadır. Heç bir dəxli yoxdur. Neçədir dedin o? 10 manat. 10 manat, 10 manat. Allah bazar versin. 20 ilə 10 maya tapamadır. Burada da qəşək ağ quşlarımız var. Quş neçədir bunlar? Biri 10 manat. Bir dənəsi 10 manat. Kütü 17 manata verir. Sabunçu bazarındadır. Qardaş bunlar neçəyədir? Ağ quşlar. 10 manat. Bir dənəsi 10 manat. Qəşək sağlam quşlardır. Allah bazar versin. Burada da bak, kırmızı quş da var. Qara quş, ağ quş. Qara quyruq. Daha bunlar neçə? 5 manatdan. 5 manatdan. Yaxşı qiymətdir. Burada da var qırmızı quşumuz, ağ quşumuz, boynu qırmızı. Boz. Daha bu bozlar nə cinsi gedir? Bax bozlar var ya. Göydür o. Göy, hə, göylər. Posta dedən odur. Posta quşlarıdır. Hansı? Yo, yo. Hə, yo. Başda o deyil, belə adı. Adı quşlardır. Burada da güzel kuşlar var. Güzel kuşlar var. Burada da kara çilli kuşlar. Ne şey daha bunlar? Bu ne kiyadı bu kuş? Hansı? Bu kırmızı. Boynu kuşu. YKB ne diyorsun ha? 30 manattı. 30 manat. Bəli 30 manattı. Sonra reportaj yapar. Heh, daha de kuşları yamsın ki. Bu flamingo değil. Bu flamingo. Yani Suriyan kuşları değil. Suriyan kuşlar. Bu da təmiz nemkadır, yəni nemək quşlardır. Bunlar nədir bəs? Bunlar da flamingodur, təmiz Suriyanın quşlardır, erkək mayadır. Bunlar neçədir bu Suriya deyirsən? Bu Suriya 30 manatı sənə 25 manata verir. 25 manat. 25 manat. 25 manat, sabunçu bazarındadır. Bəli, sabunçu bazarındadır. Reportajı aparırdı, adınız nə oldu? Siz mənim adım? Ha. Emin. Ha, reportajı aparırdı, Emin. İpa eləyirdi Muxtar Bey, Muxtar Bey, Məştəğalı balası. Allah bazar versin sənə, dayı. Həmin o, 1-2 manat, apa. 2 manat, apa quşlar. 2 manat dedin. 2 manatdan, daha bunlar ne şey qardaş? 2 manatdan, 3 manata, 3 manata, 4 manata, quşuna görə dəyişir qiymətlər. Qara quşlar, köy quşlar var. Neçədir qardaş bunlar? Köy quşlar. Manatdan. Manatdan. Oktavay hamısı. Hamısı. Burada da qara quşlar var. Ayaq olan əhli quşlar. Ağ quşlar var. Şey sağlam quşlar da. Ağ quşlar. Bəs neçədir bunlar? Neçədir quşlar? 4, 5. 4, 5 manat. Sağlam ağ quşlar.
Yine sağ olmanda. Kara kuşlar ne içeri? Kara 3 manat. 3 manat. Bəzi quşlar da var. Bakı quşları, çətlə. Bakı quşları. Enni quyruq. Enni quyruq. Allah bazar versin. Neçə idi bunlar dedin? Münasib qiymətədir. Sudan ucuz. Su bahadır bu dəqiqə. Ucuz. Bu çilli quşu neçə idi? Bu? 3 manat. 3 manat. Qəşək quşdur, qəşək rəngi var. 5 manata gönlə quşa. Mənim ağam. 5 manata quşa bir tanə. 5 manat. Kara kuşlar. Ağ kuşlar, kara quyruq kuşlar. Kara quyruqlar ne fiyatı? Hansılar? O bu kara quyruqlar var. Bu kişi. Hə. Bunlar tutu 6 manat. Tutu 6 manat. Bunlar da bizim bu oyunda tabi. Neçə deyirsən qədər kuşlar? 10 manat. 10 manat. Allah bazar versin. Neçə deyirsən daha bu çilliyini var? Bu çilli var ya buna. Bu çilli quş var ya, bunu neçə deyirsən? Neçədir o? 12 man. 12 man. Bırak bunun cütü ne şey yedi? 12 mark. 12 mark. Başı kırmızı, çiftli kuş, kara kuyruk. Bu qovur neçə adı? 150 manat. Otu qovur. Neçə deyirsən qardaş quşlar? Quşlar. Ağları bu. Bu dragondur adı var ya. Dragon, göy dragondan cütü. Göy nə cüt? Cütü neçə? 20 manat. Cütü 20 manat. Allah bazar versin. Daha neçə adı bu quşlar? YouTube'da. Hə. Ha, neçə idi qutu? 4 manat, 5 manat. Qəşəng rəngli quşlar var da aynı. O qırmızı quşlar. Bunun adı necədir? Sarı quşlar. Nikolayski. Nikolayski. Gəl bura. Gəl bura. YouTube-u patlasın. Görsünlər ki, nə Nikolayski ak quyruqlar var. Maşallah. Ha, neçəyə? Maşallah. Neçəyədir bunlar? 20 manat. 20 manat. Allah bazar versin. Qəşəng quşdur. Bax maraqlanan olsa sabunçu bazarında. Bunların sayları çoxdur. Da neçəyədir bu quşlar? Göy quş var ya. Bu çöl quşu deyil, ev quşudur. Ha, bildim o rəngine görürsünüz. Neçədir onlar? O 25 manat. 25 manat. 10 manata var, 15 manata var. 10 manata. Hər qiymətə var. Çəyirəm. Zəng eləsinlər. Güzel de kuşlar.